Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Bakı vaxtıyla saat 16-dır. Məhz bu saatlarda sizinlə görüşə gəlmişəm. Dünya televiziyasına baxırsınız, efirdə üz-üzə proqramıdır. Sizinlə üz-üzü olmaqdan zövq alıram, əziz izləyicilərimiz. Dünya televiziyasına baxın. Dünya televiziyasının biri-birindən maraqlı proqramları var, biri-birindən maraqlı aparıcıları var və eyni zamanda biri-birindən maraqlı da qonaqları var. Dünya televiziyasının efirində gedən üz-üzə proqramının isə xüsusi bir yeri var. Və onun qonaqları da xüsusi qonaqlardır. Onları mən sevə-sevə dəvət edirəm. Onlar da məni sevə-sevə dəvətimi qəbul edirlər. Bugünkü proqramımın qonağı da çox gözəl, çox maraqlı bir insandır. Kimdir qonağım? Bir az sonra o xanım haqqında, o qonaq haqqında sizə məlumat verəcəm. Öncə istərdim, təşəkkür edim. Təbii ki, təşəkkürüm sponsorumuzadır. Elloni, mən Elloni-ni çox sevirəm. Elloni nağıllar aləmidir, Elloni rahatçılıqdır, Elloni gözəllikdir. Elloni-nin Sumqayıtda bir məkanı var, yəni Elloni mebel evi var. Kim istəsə o evə gedə bilər, qapısını döyüb içəri daxil ola bilər. İnanın mənə, orada o qədər rahatçılıq görəcəksiniz ki, oradan əliboş çıxmaq istəməyəcəksiniz. Nəzərinizə çatdırım ki, Elloni-nin nəinki Sumqayıtda, başqa yerlərdə də, başqa rayonlarda da filialları fəaliyyət göstərir. Efirdə əlaqə nömrəni görürsünüz. Bu əlaqə nömrəyə zəng edin, ünvana gedin. Onların Instagram səhifəsi var, tanış olun. Önəmlisi odur ki, onların qapısını döyün. İnanın mənə, üzünüzə qapılar açılacaq və açıldıqdan sonra da gözəlliklər aləminə düşəcəksiniz. Elloni, sizə təşəkkür edirəm. Digər təşəkkürüm isə pərdəçi mağazasınadır. Sumqayıt pərdəçi mağazası Sumqayıt şəhərində yerləşir, adından da göründüyü kimi. Sumqayıt pərdəçi mağazasına getsəz, oradan da əliboş qayıtmayacaqsınız. Çünki orada olan pərdələr, onların rəngarəngliyi sizi öz ahına alacaq. Bundan əlavə orada jalüzlər də var. Ümumiyyətlə, bununla bağlı hansı sual varsa sizdə, yəni pərdələr, jalüzlər, bunlarla bağlı nə sualınız varsa siz Sumqayıt pərdəçi dükkanına gedib Zaur müəllimə verə bilərsiniz. İnanın mənə ki, pərdəçi dükkanından siz əliboş qayıtmayacaqsınız. Mən Sumqayıt pərdəçi dükkanına dərin təşəkkürümü bildirirəm. Çox sağ olsun. Beləliklə, əziz dostlar, artıq təşəkkürümü bildirdim. İndi isə böyük məmuniyyətlə qonağımı dəvət etmək istərdim. Qonağım kimdir? Qonağım bir xanımdır. Əgər onun adını çəkməsəm, bu xanım haqqında bu fikirləri söyləyə bilərəm. Bu xanım üçün yaş yoxdur. Çünki bu xanımın yaşını soruşsaq, deyərik ki, müəyyən yaşa çatıb. Amma bu xanımın ruhu o qədər gəncdir ki, o qədər qaynardır ki, inanın mənə ki, onda olan pozitivlik, onda olan o müsbət aura istər-istəməz o hansısa bir məkana getdisə, o enerji ətrafında olan bütün insanlara hopur. O xanım kimdir? O xanım qələm əhlidir. O xanım, bax, öz qələmini, qələmimi də burada göstərmək istərdim. Bax, bu qələm, təsəvvür edin, bu qələmin qiyməti nə qədər ola bilər? Ən çoxu 1 manat. İnanın mənə, o bu qələmə o qədər qiymət verir ki, o qədər sevir ki, hətta müsahibələrin birində söyləmişdi ki, qələm mənim ilk məhəbbətimdir. Yəqin belədir. Bu xanım zövqlü bir xanımdır, bu xanım gözəl bir xanımdır, bu xanım mənim həmkarımdır. Azərbaycan Respublikasının əməkdar jurnalisti, tərəqqi medallı Əminə xanım Yusif qızı bugün mənimlə üz-üzə olacaq. Xoş gəlmişsiniz. Çox sağ olun. Dünya televiziyasına xoş gəldiniz. Təşəkkür edirəm. Çox sağ olun. Əyləşək. Buyurun. Əminə xanım, sizi gördüm, çox sevindim. Açığı söyləyim. Əminə xanım jurnalistlərin həm anasıdır, həm müəllimidir, həm dostudur, həm bacısıdır. Bu qədər sevgini qazanmışsınız, bu qədər etibarı qazanmışsınız. Bunu qazanmaq heç də asan bir məsələ deyil, düzdürmü? Və şübhəsiz ki, bəli. Bilirsiniz, sevgini qazanmaq üçün sənin qəlbin sevgi ilə dolu olmalıdır. Aha.
eğer kalbin sevgiyle doludursa, eğer sen insanlara ancak sevgi bəxş eləmək istəyirsənsə, bunu çok asan yolla gedirsən. Sevmek çətindir. Sevilmək ondan da çətindir. Söhbət əsl sevgidən gedir. Ay sağ olun, əsl sevgidən. Mən sevgiyə çok büyük qiymət verirəm. Ümumilikdə baxdıqda sev 3 hərfdən ibarətdir. Aha. Sevgi 5 hərfdən ibarətdir. Sevmək 6 hərfdən ibarətdir. Amma indi onun çəkisinə baxın. Çox təəssüflər olsun ki, indi sevgini biraz cılızlaşdırıblar. Amma biz əsl sevgidən danışırıq, düzdürmü? Bəli. Ve mən hətta o biraz sözüyle de razılaşmıram. Çok ucuzlaştırıblar demek istiyordum. Mən belə fikirləşirəm ki, əvvəlki sevgi, yəqin ki, mən başa düşürsünüz ki, sevgi deyəndə biz hər ikimiz vətənə sevgini nəzərdə tuturuq, anaya sevgini nəzərdə tuturuq. Bütün sevgilər nəzərdə tuturuq. Ay sağ olun, hər bir sevgini nəzərdə tuturuq. Uşağa sevgi var, torpağa sevgi var, əks cinsə sevgi var, sevdiyin insana sevgi var, həyat yoldaşına sevgi var, dosta sevgi var, Allaha sevgi var, torpağa sevgi var. Tamamilə doğru. Önəmlisi odur ki, insanın ürəyi sevməyi bacarmalıdır. Bəli. Əgər ürək sevmirsə, nə olsun onda? Susun. Ürək sevmirsə, o çalışmalıdır ki, ürəyində o sevginin toxumlarını əkə bilsin. Pisliklərdən uzaq olsun. Toxumları əkə bilsin. Çox maraqlıdır. O toxumu özü mü səpməlidir? Yoxsa kimlərsə o toxumu səpməlidir o ürəyə? Birinci insan özü səpməlidir o toxumu ürəyinə. Birinci özü özünü tərbiyə eləməlidir. Özü o sevgini ürəyində yaratmalıdır. Əgər onun qəlbində, ürəyində sevgi yoxdursa, mənə elə gəlir ki, o toxum orada cücərməyəcək. O toxum cücərməmiş məhv olacaq. Hiss olunmalıdır ki, bax, o cücərti verə bilər, o toxum bar verə bilər. Onda sən istəyirsən ki, ona kömək olasan. Çətin yolda getməyi, sevgini necə qazanmağı, qəlbində sevgini necə alovlandırmağı. Bax, mən istədim o fikirləri o kameraya baxıb söyləsə. Çünki bizə baxan televiziya tamaşaçıları qoy görsünlər ki, bu sözləri kim deyir? Əminə xanım deyir. Buyurun. Baş üstə, mən indi o ora baxıb danışaram. Sevgi böyük məfhumdur. Və sevməkdən çəkinməyin. İnanın, indi mən insanlara rast gəlirəm və fikirləşirəm. İlahi, bəzən bu insanlarda bu qədər nifrət, kin, küdurət haradan gəlibdir? Niyə insanlar başqalarında olan xeyrxahlığı, səmimiliyi görməzlikdən gəlirlər? Bəlkə deyəsiniz ki, mən biraz negatif tonlara söykəndim. Amma inanın, indi bu məsələlər məni o qədər narahat edir ki, bəzən ən çox sevdiyimiz bir insana, ən çox hörmət etdiyimiz bir şəxsə elə çamur yapmaq istəyirlər ki, təəccüb səni götürür ki, bu insanın günahı nədir? Nə üçün onu belə aşağılamaq istəyirlər? Axı, belə bir gözəl kəlam var. Mən bu kəlamı çox tez-tez işlədirəm. Deyirəm, həyata gülümsə ki, həyat da sənə gülümsəsin. Valla, sevgidən qaçmayın. Sevgini yaradın. Bax, görürsünüz ki, kiməsə paxıllıq edirsiniz. Kiminsə naliyyətini görmək istəmirsiniz. Biraz qırağa çəkilin. Özünüzlə danışın. Deyin, axı o mənə nə edib? Mən niyə onu sevmirəm? Əminə xanım, mən niyə onu sevmirəm? Yaxşı sualdır. Hər adamı mı sevmək lazımdır? Qətiyyən. Qətiyyən. Hər adamı sevmək lazım deyil. Sevgiyə layiq olan insanı sevmək lazımdır. Sən özün bilməlisən ki, bu sevgiyə layiqdir ya yox. Axı, necə düşünürsünüz? Dəlicəsinə sevmək mümkündürmü? Mənə bir verilişdə belə bir sual verdilər ki, niyə erkən evlənmişsiniz?
erken evlenmek, yani ben 23 yaşında evlenmişim. Niye böyle erken evlenmişsiniz? Okuyordum üniversitedin. Hiç de erken değil, 23 yaşında. Jurnalistika fakültesinde hele okuyordum. Ben cevap verdim ki, delicesine sevirdim. Ve hemkarım benden soruştu ki, o delicesine sevgi durur mu? Ben dedim, yok, delicesine sevgi durmur. Yerini hürmete, izzete verip, mehribançılığa verip. Deli sevgilerle olur, zaman zaman olur. Ben özümden götürürüm. Yoldaşıma o kadar bağlı olmuşam ki, o kadar onu çok sevmişim ki, ne vaxtsa bu sevginin başka hislerle əvəz olunmağına inanmamışam. Emine İndi hanım, yoldaşım da baxır ha. Yoldaşım da baxır. Sonra benden inciyə bilər ki, sən niyə belə deyirsən? Bəyəm, sən məni sevmirsən? Mən yenə təkrar eləyirəm. Hürmətim, izzətim yenə də durur. Amma o sevgini, o dəlicəsinə sevgini qoruyub saxlaya bilmədim. Ehtiraslı sevgi nədir sizin üçün? Məncə o sualı ehtiraslı olanlara verin də. Mənə elə gəlir ki, ehtiraslı... Bu sual benim için biraz çetin oldu. Yani sizin sual karşısında aciz kalmağınız bu biraz inandırıcı olmadı. Yani ben deyirəm dəlicəsinə sevmişim. Elə bu ehtiraslı sevmək deməkdir. Elə deyil. Ben belə fikirləşirəm. Elə ehtiraslı sevmək odur. Qadın için sevgidə yaş var mı yoksa yok? Sevgidə yaş olmamalıdır. Sadece obyekt değişir, o sevginin obyekti değişir. İndi siz təsəvvür edin, benim 6 nevem var. Maşallah olsun. Bir neticem var. Görün sevgim neçə yerə paylaşır. Niye yaşınızı söylemirsiniz? Yayda da yaşınız adınız siz yaşımı soruşmadınız. Mən yaşımı deməkdən həmişə belə qürur duymuşam. Sevirəm, mən yaşımı deyim. Deyim ki, mən 73 yaşın içindeyim. Və qarşımdakı da mənə söyləsin ki, nə cavan görünürsünüz. Həqiqətən də maşallah olsun. Çox zövqlə giymişsiniz. Mən sizi tanıyanın hər zaman özünüzü sığal çəkən bir xanım kimi tanımışam. Qadını mütləq özünə sığal çəkməyi sevməlidir. Düzdürmü? Tamamilə doğru. Bugünkü giyiminiz... çok sevdiğim bir renkdədir. Yaşıl. Niye yaşıl? Benim en çok sevdiğim renk kırmızıdır, yaşıldır, sarıdır. Aha. İşiforun renkleri. Bəli. Ben bu renklerde, bu geyimlerde özümü daha serbest hissedirəm. Mesela dünən mən qara geyinmişdim. Kırmızıyla belə bağlı toya gitmiştik. Ben özümü narahat hissedirdim. Bugünkü giyiminiz gözlerinizin rengiyle birbirini tamamlayır. Ona göre de yaşıl giydiniz. O amil de var. Ama ümumiyyətlə yaşıl rengi sevirəm. Açıq renkleri sevirəm. Tünt renkleri sevmirəm. Düzü belədir. Hamı bilir ki, ben esasen kırmızı renkte oluram. İndi de gəlin qələmdən danışaq. Danışaq mı? Elbette. Demiştiniz ki, müsahibelerinizin birinde söylemiştiniz ki, kalem benim ilk sevgimdi. Çok sevirəm kalemi. Kalemin gücü sizin için ne dedi? Her şeyde. Kalem neye kadir değil ki? Benim işlediğim iller biraz Sovetler dövrüne gedir. Yaşım çoxdur, təcrübəm çoxdur. Bilirsiniz, indiki jurnalistika ile ben evvelki jurnalistikanın arasında büyük fark görürüm. O zaman biz ağlımıza da gətirə bilməzdik ki, nəsə təmənnalı bir iş görək, təmənnalı yazı yazaq. Şəxsən mən felyetonçu olmuşam əvvəllər. 47 ildi olmuşam Kür qəzetində, eyni qəzetdə işləmişəm. 30 ildə Kür qəzetinin baş redaktoru olmuşam. Ağlıma da gətirə bilməmişəm ki, kiməsə çamur ata bilərəm. Kimisə ləkələməyə çalışaram, amma felyetonçu olmuşam. O adamları ifşa etməyə çalışmışam ki, o adamlar buna layiqdirlər. Bizim cəmiyyətə xələl gətirirlər. Bizim cəmiyyət
belələrinə tanımalıdır belələrini, bilməlidirlər ki, bax bu bizim həyat tərzimizi körləyir. Digərlərini də belə işlərə cəlb eləyirlər. Mən yazırdım və sona qədər gedirdim. Sona qədər getmək nə deməkdir? Axı mən haqqı yazırdım. Mən həqiqəti yazırdım. Ona görə də faktlara əsaslanıb pis çıxmasın. O adamın axırına çıxmamış əl çəkdim. Ya o düzgün yola gəlməli idi, ya da onun haqqında o vaxtlar büro deyilirdi. Büroda hansısa bir cəza verilməli idi. Onda mən rahat alırdım. Ki o bilməlidir ki, ədəb qaydalarına, mənəviyyata zərbə vurmaq olmaz. Axı ondan nə qədər insanlar ibrət götürürlər? Olmaz. Elə bilərlər, elə belə də yaşamaq olar, rüşvət də almaq olar, kiminsə də xətrinə dəymək olar, gözəlliyi görməmək olar. Yox, insanlar görməlidirlər ki, haqq yerini tapır. Ona sarı görə... mətbuat hər zaman olub, hər zaman. Sizin dövrünüzdə də sarı mətbuat olub, dünən də olub, bugün də olub, var. Düşünürəm, sabah da olacaq. Yəni, sarı desək ki, əgər söyləsək ki, jurnalistika sahəsində hər şey ağabbaq, qar kimidir, bu düzgün olmazdı. Yəni, həmin dövrdə də problemlər olub, lazımsız yazılar olub, sifarişli yazılar olub. Yəqin ki, siz mənlə razılaşırsınız. Bilirsiniz, razılaşıram, amma mən əsasən burada üz-üzə sizinlə söhbət edirəm və özümdən danışıram. O qədər az idi ki, elə sarı mətbuat. Valla, mən o nümunələri də görməzlikdən gəlirdim. Onları heç oxumurdum da. Məsələn, mən bilmirəm, rayon qəzetləri var idi. Bəziləri bugün də yaşayırlar. Necə olar? Necə indi qəzet oxuyan var mı? Əlbəttə var. Siz nə danışırsınız? Çox deyil sadəcə. Mənə deyirlər, məsələn, mən qəzetimi istəyirdim, çıxsın, kür qəzeti. Mənə dəfələrlə sual verirdilər, qarşımı kəsirdilər. Ay, Əminə xanım, bəyəm indi kürü oxuyurlar. Əminə xanım, sizə elə gəlmir ki, qəzeti bax bu əvəz edir. Bu tamamilə doğrudur. Mənə niyə elə gəlməsin ki, mən görürəm, mən bu dövrdə yaşayıram. Mən bu gündəli həyatı mən də yaşayıram. Mənim qəzetim müvəqqəti də olsa bağlanıbdır. Niyə bağlanıb? Oxucusu yoxdur. Amma vaxt var idi 2004-cü ildən sonra biz deyirdik ki, Kür qəzetinin qızıl dövrü. Bizim qəzet 8000 tirajla çıxıb. Bu elə-belə rəqəm deyir. Bu qəzeti biz çıxartmışıq. Elektron qəzetlər də var. İndi insanlar bir növ, belə deyək də, qəzet köşkünə getməyə tənbəli edirlər. Sadəcə oturduqları yerdən telefonu əllərinə götürüb, qəzetləri məhz elektron vasitəsilə oxuyurlar və baxırlar, görürlər nələr yazılıb, hansı xəbərlər var, dünyada nə baş verir. Bir növ insanla biraz tənbəlləşib, bilmirəm niyə, amma o qəzet köşkünə getmək, orada qəzetləri maraqlanmaq, vərəqləmək, onun ayrı bir aləmi var. Ayrı bir, o hisslər başqadır, düzdür mü? Könül xanım, mən də sizin kimi internetdən istifadə edirəm, saytlara baxıram, xəbərləri səhər-səhər alıram. Sadəcə Mətbuat Şurasında olduğuma görə bütün qəzetlər ora gəlir. Onun ayrı ləzzəti var. Siz Mətbuat Şurasının üzvüsüz. Bəli, mən Ahıllar Məclisinin sədr maviniyəm. Ona görə də yaşımı gizlədə bilmərəm, Ahıllar Məclisi. Bundan əlavə bir-birinin, indi hamısının adını çəkməyəcəm, bir çox mükafatlar da almışsınız. Bəli. Mükafatlar sizi rahatlaşdırmadı, arxayınlaşdırmadı ki? Qətiyyən, əksinə. Hələ mən indi də mükafat almaq istəyirəm. Gələcəyə hələ o qədər planım var ki, daha məni məsuliyyət etdi mükafatlar. Yəni, istədim ki, daha irəli gedim. Mən yalandan deməyəcəm ki, mən heç mükafatı sevmirəm, belə çox laqeyd yanaşıram, mükafat alsam da olar, almasam da olar. Amma yəqin bir az canımda şöhrət pərəstlik var, çox sevirəm. Mükafat almağı çox sevirəm. Hamı sevir, elə jurnalist var. İstəyirəm ki... Kimsə var mı ki, öz zəhmətinin bəhrəsini...
görmek istemezsin. Onu demek istiyorum. İstiyorum ki zähmetim göze görünsün. İstiyorum ki başkaları da bunu desin. O mükafat, eğer sen Cənab Prezident seviyesinde mükafata layık görülürsen sen. Bundan güzel ne olabilir? Bundan güzel ne olabilir? Tamamıyla doğrudur. Ve sen özünü hoşbəxt sayırsan. Mən özümü o kadar hoşbəxt sayırdım. Ve biraz da məsuliyyət yüküm artırdı. Mənə bunu Cənab Prezidentim bəxş eləyib. Bu adı mənə o verib. Mən bunu daha yaxşı doğrultmalıyam. Daha büyük üfüklərə doğru getməliyəm. Bu həqiqətən belədir. Tamamıyla doğrudur. Herkes, inanmaram ki, elə bir insan olsun ki, o mükafatı sevməsin. Hətta mən adi bir misal çəkəcəm. Heç mən kənara getmirəm. Yəni, hansısa təşkilatlar, hansısa birliklər, hansısa, məsəl üçün, hansısa bir tədbirdə, istəyir şəhər tədbiri olsun, istəyir ölkədə, ölkəyə aid olan bir tədbir olsun, orada mükafat alırsan, onun xüsusi bir yeri var. O heç adi şirkətin özündə rəhbərlik tərəfindən mükafatlandırma olur ki, yəni bu il kimlər necə işləyib və ona görə hansısa bir mükafat alır. İnanın mənə ki, həmin mükafat alanda necə sevinirsən ki, mən rəhbəriyim, mənə dəyər verir. O görür ki, mən necə işləyirəm və mənim zəhmətimi qiymətləndirir. Və o mükafatlar arasında bu mükafatın da xüsusi bir yer olur, düzdür mü? Tamamilə doğrudur. Kür qəzetində mənim kabinetim durur. Nə qədər fəxri fərman, tərifnamə, nişanlar, medal və s. almışam, hamısını düzmüşəm bütün divarlar boyu. Hamısı mənim üçün əzizdir. Niyə jurnalist oldunuz? Laf uşaqlığından beynimdə belə bir fikir var idi ki, jurnalist olacağım. Kimsə var idi sizin nəsildə? Bizdən, nəsildən jurnalist yox idi, amma özüm çox böyük həvəsim var idi. Anam böyük vətən müharibəsinin iştirakçısıdır. Allah rəhmətinə gedibdi. Vuruşub, qanqada görüb. Onun rəfiqələri var idi. Xalidə Haysilova, digər xanımlar, Mirvarid Dilbazı və s. və ilaxır. Ola bilsin ki, bu xanımlar da, onlarla mən balaca uşaq idim. Yəqin ki, onlarla görüşəndə də bu jurnalistikaya məndə həvəs yaranmışdı. Amma elə uşaqlığımdan yazırdım, pozurdum. Bilirsiniz də, o vaxtlar Divar qəzeti çıxırdı məktəblərdə. Mən Divar qəzetinin redaktoruydum. Heç indi elə ədalanmıram ki, onda elə ədalanırdım ki, Divar qəzetinin redaktoruyam. Radio qovşağında diktoruydum. Çox həvəsim var idi, çox böyük həvəsim var idi və boynuma alım ki, 3 il dalbadal mən jurnalistika fakültəsinə qəbul ola bilmədim. Amma arzumdan da əl çəkmədim. Və o vaxtı fəhlə hazırlıqları deyilən bir şey yarandı. Biz daxil olduq ora və jurnalistika fakültəsinə bütün 5 qiymətlərdən daxil oldum. Və çox gözəldə oxuyurdum. Düzdür, həyat qurandan sonra bir balaca həyat yoldaşıma da vaxt ayırmalı oldum. Əvvəlki əlaçı ola bilmirdim, amma həmişə yaxşı oxumuşam. Yazmışam, pozmuşam, müxtəlif qəzetlərdə yazılarım gedir. Axşam Bakı, Baku qəzetində biz həmişə orada təcrübə keçirdik. O qədər oradan gözəl təcrübələr götürmüşəm. Bəs ailənizdə sizdən sonraki nəsildən kimsə jurnalist oldu mu? Bizdə heç kim. Bizdə ailədə 3 əməkdar var. Yəni, əməkdar qardaşım İlqar Əhmədov, əməkdar mədəniyyət işçisidir. Bacım Zərxanım Əhmədova, əməkdar təhsil işçisidir, əməkdar müəllimdir. Mən də əməkdar jurnalistəm. Əməkdarlar var. Amma bu yolu davam eləyən olmayıbdır. 10 uşaq olmuşuq, 9-u ali təhsillidir. Bax, o zəhmətkeş anam istəyib ki, hər birimizə ali təhsil versin. Harada doğuldur? Yevlaqda doğulmuşam. İndi düzdür, Bakıda daha çox oluram. Nəvələrim Bakıda yaşayır. Ona görə tez-tez həm Mətbuat Şurasındayam, həm də evim
buradadır. Ağcakənddə də gözəl bir bağ evim var və mən sizi fürsətdən istifadə edib dəvət edirəm sizi. Yay vaxtı haçan istəsəz gələ bilərəm. Gələ bilərsiniz. Və Yevlax mənim üçün əziz yerdir. Yevlaxda doğulmuşam. Yevlaxda doğulmuşam. Oranı çox sevirəm. İndi də gördünüzə Yevlax dünya ilə bir şöhrət qazandı. Bəli, bəli, bəli. Erməni deyirdi ki, gəlib sizi kürə tökəcək, Yevlaxa kimi gələcək. Amma onlar gəldilər, biz kürümüzü kirlətmədik. Onları qəbul etdik, görüşdük və Yevlaxın adı tarixə düşdü və həmişə də Yevlaxın adı tarixdə qalacaq. Həqiqətən də Yevlaxın adı tarixdə qaldı. Bəli. Tarixi hadisələri yaşayırıq. Doğrudan elədi, doğrudan elədi. Gözəlləşən Yevlağımız bundan sonra lap gözəlləşəcək. Çox maraqlıdır. Brüssel samiti oldu, BMT, ümumiyyətlə ATƏT-in Minsk qrupu, nə bilim, nə. Amma sonunda Yevlaxda nöqtə qoyulur. Mənə elə gəlir ki, bunun bir simvolik də mənası var. Bəlkə bu ermənilər Yevlaxa çox can atırdılar. Bununla əlaqədər onlar Yevlaxda görüşdülər. Çox deyirdilər, Yevlaxa gəlib çatacağıq, məhv eləyəcəyik. Yəqin ki, bunun da rolu oldu. Həm də yəqin ki, belə məsləhət oldu ki, Yevlax daha yaxındır xan kəndinə və s. və ilaxır. Belə nəzərdə tutdular. Bütün hallarda nəyə görə oldusa, mən o qədər xoşbəxtəm ki, məhz Yevlaxımın adı tarixə düşdü. Bəli, tarixi günləri yaşayırıq. Çox tarixi günləri, çox tarixi günləri. Mən prezidentimlə fəxr eləyirəm, yox, bu söz azdır. Bilirsiniz, necə çox istəyirəm? Bax, deyirəm ki, ilahi, o nə qədər zərbələri qəbul eləyir, təslim olmur. Necə bu zərbələrə o cavab verə bilir? Heç nədən çəkinmir. Necə cəsarətlidir, necə sevimlidir, necə yaraşıqlıdır. Səmimidir. Səmimidir. Onun üzündə necə böyük nur var. Yevlaxda dəfələrlə olub, dəfələrlə olub. Bir dəfə o Yevlaxda 14 açılışı birdən elədi, 14 açılışı. Mehriban xanım da, cənab prezident də hiss etdilər ki, mən nəsə burada baş rolda oynayıram. Yəni, tapışırılmışdı. Elə gəlirdilər, görürdülər, jobri açılışda yenə də mənə. O qədər onlar mənə səmimi gülümsəyirdilər, o qədər məni qəbul eləyirdilər. Bir-birimizə baxırdıq, gülürdük, sanki məni çoxdan tanıyırdılar. Belə insanı necə sevməmək olar? Görürsünüz görüşlərdə, görürsünüz ad gününü kimlərlə keçirir, qaçqınlarla görüşdə, sadə insanlarla görüşdə. İlahi, onun gözləri gülür. O necə bəxtəvərdir ki, onların arasındadır və o onlara canını qurban verməyə hazırdır. Bunu görməmək mümkündür. Mən fəxr eləyirəm belə prezidentimlə. Bəli, biz hər birimiz fəxr eləməliyik. Onun gücünü bütün dünya gördü. Onun apardığı siyasəti bütün dünya gördü. Görməmək mümkündür. Onun dəmir yumruğunun gücünü bütün dünya gördü. Onun baxışlarını bütün dünya gördü. Onun nitqini, onun çıxışlarını bütün dünya gördü. Onu bizi sevməyənlər gördülər ki, bizim liderimiz kimdir? Onun qarşısında aciz qaldılar. Bəli. Belə bir deyim var, bu beyti deyim. Mən sizlə dünyanın işi keçərmiş. Əcaba, nə üçün cahana gəldim? Ömər Xəyyamın az qala aforizmə çevrilmiş bu cavabsız sualının da cavabı var. Bizlərdən biri bu dünyaya gəlməsəydi, dünya heç hiss etməyəcəkdi. Dünya gərdişindən qalmayacaqdı. Amma mən həmişə fikirləşirəm ki, bu dünyaya İlham Əliyev gəlməli idi. İlham Əliyev gəlməli idi ki, ulu öndərimizin həyata keçirə bilmədiklərini həyata keçirə bilsin. Ulu, bax, gəlməli idi ki, Azərbaycanı bütün dünya ilə bir şöhrətləndirsin. Jurnalistləri də çox sevir, cənab prezident. Bəli, hədsiz çox sevir. Düzdür, bəziləri bunu görməzlikdən gəlirlər, xarici jurnalistlər. Elə bizim özümüzdə deyir o,
bəziləri. O kimsə nə isə görmək istəmirsə, onlara zorla nə isə göstərmək mümkün deyil. Onlar gözlərini qapayacaqlar ki, güya görmürlər. Amma onlar elə gözəl görürlər ki, cənab prezident o xarici jurnalistlərə necə cavablar verirdi? Necə onlar onun qarşısında aciz qalmışdılar? Halbuki dünya ən seçilmişləri seçib göndərirdi cənab prezidentlə müsahibə götürsünlər, onunla görüşsünlər. Amma nə qədər onlar pis vəziyyətdə qoyurdu? Sakit, gözəl sözləri ilə. Lazım olanda o balta kimi kəsən sözlərini o qədər sakitçiliklə deyirdi ki, qarşısındakı bir müddət özünü ələ bilmirdi. Onlar özləri də sonralar məhz bu müsahibə ilə bağlı öz fikirlərini söylüyordular. Bəli. Bizi sevməyənlər belə söylüyorlar ki, çox güclü bir liderdir. Mən erməni mətbuatını çox izləyirəm. Aha. İnanırsınız, onların siyasətçiləri, onların jurnalistləri, onların müxalif qüvvələri, iqtidar qüvvələri, hamısı da söylür ki, Azərbaycan prezidenti öz sözünün sahibidir. Sözə qiymət verir, dəyər verir və sözü söylüyorsə ona da əməl edir. Bilirsiniz, Allah onu qorusun. Allah onu qorusun və haqq öz yerini tapanda hər şey yerinə düşür. Dinin imanı, ruzi bərəkətin dadı, insanların itmiş inamları da özünə qayıdır. Bəli, bəli. Bu dünya səbəb, hadisə və ondan doğan məntiqi nəticələrin bir palitrası olsa da, palitra, fırça sənətkar əlində olmalıdır. İndi bizdə palitra, fırça sənətkar əlindədir. Cənab prezidentimiz ən gözə gəlimsiz rənglərdən belə bütün hamıya xoş gələ biləcək rəngi seçib insanların qəlbini ehtizaza gətirməyi bacarır. Cənab prezidentimiz ona görə tək bizim yox, tək yaxın ölkələrin yox. Mən deyərdim ki, bütün dünyanın sevimlisinə çevrilib, sadəcə gözü götürməyənləri nəzərdə tutmuram. Əminə xanım, inarsız ürəyimdən xəbər versiniz, sizinlə həm söhbət olmaq insana həqiqətən də çox gözəl təsirini göstərir. Əminə xanım, jurnalistsiz, neçə ildir, əgər 73 yaşınız varsa, belə deyək də, neçə 47 ildir jurnalistikadayım. 50 il, 50 ilə yaxın. Bəli. 50 il. Bəli. 50 il bu peşədə olmaq sizi yormadı ki? Qətiyyən. Bəzən olur, insan deyir, yorulmuşam. Heç yorulmuşam dediyiniz vaxt oldu mu? Çox təəssüf ki, mənim hətta evdə qızım da belə deyir ki, birdən deyirəm, bax, bunu belə gəlirəm, deyirəm ki, ilahə, indi dur, gedək gəzməyə, məsələn, bacım gilə gedək. Deyir, mama, sən kimi belə deyir, mən artıq yorulmuşam, bugün getdik filan yerə yorulmuşam. Heç vaxt yorulmamışam. Jurnalistikadan isə yorula bilmərəm. Yorulsam, artıq mənim 73 yaşım var. 73 yaşın içindəyəm. İyunun 1-də 72 yaşımı tamam elədim. Mənə jurnalistikadan ayrılmağa heç nə mani olmur. Yüksək pensiya alıram. Sağ olsun oğlum, sağ olsun qızım, sağ olsun yoldaşım. Dövlətim, ölkəm, bəli, fəxri adım. Bəs o dövlət mənə o yüksək pensiyanı verib də. Yəni, kənara çəkilə bilərəm. Axı, niyə? Mən işləmək istəyirəm. Qəzetlərdə yazım çıxır. Mənim ən sevimli qəzetim Xalq qəzeti, 525-ci qəzet. Dostlarınız kimdir? Dostlarımın əksəriyyəti mediadandır. Amma mənim köhnə dostlarım var. Çoxu da inzibati orqanlarda işləyiblər. Və çox qəribə ki, biz 30-40 ildir dostluğumuzu davam elətdiririk. General da var içində. Polkovniklər də var, baş ədliyyə müşavirləri də. Bir neçəsinin adını çəkə bilərsiniz mi? Çəkə bilərəm. Amaşov, mənim Əflatın Amaşov ən yaxın dostumdur. Deyərdim ki, sirdaşımdır. Rəşad Məcidlə yaxın dostluq əlaqələrimiz. Mətbuat Şurasının rəhbəri. Bəli, Mətbuat Şurasının. Əflatın müəllim Xalq qəzetinin baş redaktoru. Əflatın müəllim Xalq qəzetinin baş redaktorudur. Ondan sonra Akif Aşırlı var.
Ondan sonra Elçin Mirzəbəyli var. Müşfiq Ələsgərli. Müşfiq Ələsgərli yaxın dostlarımlandı. Ondan sonra Bakı Xəbər qəzetinin redaktoru yaxın dostlarımlandı. Vüqar Rəhimzadə ilə münasibətiniz? Vüqar Rəhimzadəni çox səmimi, uzun illərin dostuyuq. Aha. Hər kəs dostumdur. General Əlimsa müəllim dostumdur. Üzr istəyirəm, Bəxtiyar Qaraca ilə münasibətləriniz? Bizim köhnə ondan münasibətlərimiz. Yevlaqda onlar veriliş hazırlayırdılar. Aha. Ondan sonra mən Geyli ona... Geyli Pənaq qızı ilə necə? Çox yaxşı münasibətim var. Çox yaxşı münasibətim var. Mən dostlarımdan Elxan müəllim var, ondan sonra Natiq müəllim var, ən yaxın dostum. Şəmistan var, ən yaxın dostum. Çoxdur dostlarım. Biz kiməsə zəng edə bilərik? Kiməsə zəng eləmək istəyirsiniz? Yəni siz... Bilmirəm, siz kiməsə istəyirsiniz zəng eləyəm? Rəşad Məcidə zəng eləyə bilərsiniz, Amaşova zəng eləyə bilərsiniz, Vüqar Rəhimzadəyə zəng eləyə bilərsiniz. Hı-hı. Bilmirəm, indi kimin telefonu açıq olacaq. Qoy bir nəfərə zəng edim, görüm hələ telefonu açıqdır. O şəxs də bilmir, zəng edirəm ona. Aha, məşğuldur. Yəqin icrastadır. Aha. Mən telli xanımı yıxdım. Həmişə bir-birimizə böyük hörmətimiz olub telli xanımla. Telli xanım başqa cür insandır. Çox təmiz qadındır. Hər şeyə qiymət verəndir. Ən incə belə nüqsanları bağışlamayan qadındır. Özü elədir. Təmiz qadındır. Mən sizin haqqınızda məlumat, sizi tanıyıram kifayət qədər, amma ətrafınızda olan insanlar, sizi tanıyan insanlar, söhbət yaxından tanıyan insanlardan gedir. Onlarla danışdım. Əbəs yerə adlarını soruşmadım. Görüm siz kimlərin adını çəkəcəksiniz. Demək belə, mən zəng elədim Əflatun Amaşova. Mən zəng elədim Vüqar Rəhimzadəyə. Mən zəng elədim Bəxtiyar Qaracaya. Mən zəng elədim Telli Pənaq qızına. Sonra mən zəng elədim Nəzikət xanım Məmmədliyə. Onların hər biri sizin haqqınızda çox gözəl fikirlər söylədilər. Və söylədilər ki, bu xanım çox zəhmətkeş bir xanımdır. Saçlarını məhz bu sahədə ağarıb. Mətbuatı, medianı, televiziyanı, qələmi, ümumiyyətlə bu sahənin vurğunu olan bir insandır. Bu sahədə çalışanlara böyük hörmət və ehtiramı var. Hər zaman o öz həmkarlarına belə deyim, digərlərindən daha çox qiymət verir ki, yəni bu mənim həmkarımdır, jurnalistdir. Bax, bu sevgini qazanmışsınız, bu böyük bir uğurdur, bu böyük bir uğurdur. Bu adlarını çəkdiyim insanlar da Azərbaycanın tanınmış simalarıdır. Bəli. Və o tanınmış simalar da sizin ətrafınızda, dostlarınızdır. Bəli. Mən qürur duyuram onlarla. Qürur duyuram. Amaşovun hətta oğlu, həyat yoldaşı, çoxları ilə belə qaynayıb qarışmışam. Müşfiq müəllim nə sizin haqqınızda? Müşfiq müəllim, mən sanatoriyada olanda yoldaşı ilə yanıma gəlir. Müşfiq müəllimlə o qədər bir günlərimiz olub. Özü də Müşfiq müəllim çox dəyanətli oğlandı. Müşfiq müəllim bizə bugün qoşulacaqdır, sadəcə olaraq dövlət televiziyasında onların çəkilişləri olduğu üçün söylədi ki, mən efirə deyəsən çata bilməyəcəm. Bilirsiniz, bir misal çəkim Müşfiq müəllimlə. Yevlaqda qəzetin 75 illiyini eləyirik. Hamı böyüklər gəlibdir, gözəl nümayəndələrimiz var və hamısı duran tərifləyir ki, hə, əsas icra başçısı da oturub da tərifləyirlər ki, sağ olsun qəzeti belə elədi, elə elədi. Birdən Müşfiq müəllim çıxdı tribunaya. Dedi, valla bu qəzeti redaktoru Əminə Yusuf qızıdır. Onu tərifləyin, dedi. Bu qəzeti o çıxardı. O qədər gözəl sözlər dedi. Yəni, hamını belə şeylədi də, Əminə xanımla danışır, dedi. O çox zəhmət çəkdi. Deyəsən, mən də özümü təriflədim. Yox, yox, normal da şey. Küsdüyünüz insan varmı? Heç kinli insan deyiləm, heç kinli insan deyiləm.
Ama umduğum insanlardan inciyirəm, hep boynuma alıram. Özünüz necə? Kiminsə qəlbinə dəymişsiz yoxsa yox? Yəqin ki, evdə mənə deyir ki, kızım bəzən sən mama, həqiqəti o qədər çılpaq deyirsən ki, sən incidirsən qarşındakını. Belə olmaz. Yəqin ki, məndən də inciyənlər olubdur. Biri bir misal var. Deyir, mütləq özündən yaxşı olanla dostluq et. Sənin üçün çətin olacaq. Amma sonda sən də yüksələcəksən. Nə gözəl misaldır. Və necə həqiqəti əks etdirən misaldır. Bəs niyə bəzi insanlar, bəziləri təbii ki, bəzilərdən gedir, onlar xoşlayırlar ki, onların yanındakı adam zəif olsun. Niyə? O insanlarda... Axı, onda inkişaf olmaz. İnkişaf olmaz və o insanlar paxıl insanlardır. Elə bilir, elə onu aşağılamaqla o irəli gedəcək, neyəcək. Onlar səhv eləyirlər. Mən niyə belə görürsünüz, deyirsiniz ki, tanınırsan nə? Bu dostlarıma görə tanınmışam da. Yığırdılar dəstəni gündə... Gündə də olmasa, tez-tez yıllarda böyük tədbirlər eləyirdik onların gücünə. Belə bir misal var, Allah bizi mələk üzlü, mələk simalı belə deyə türklərdən qorusun. Həyatınızda bax belə təhlükəli insanlar olubmu? Bilirsiniz, mən insanları belə hesab edirəm ki, qızılda, pulun qəlb olmağında aldatmaq olar bu işlərdə. Amma insanın safını seçməkdə mənə elə gəlir ki, mən aldatmaq olmaz. Mən belələrini tanıyıram və uzaqlaşıram. Belə bir misal var. Heyvanlar aləmində həyat daha demokratikdir. Yəni, orada tülkü tülküdür, şir şirdir, doğuşan doğuşandır. Niyə bu fikri söyləyirlər? Nəysəf deyirlər ki, doğrudan elədir də. Bizdə amma belə deyil də. Rola girənlər olur. Tülkü özünü doğuşan kimi göstərir, doğuşan canavar kimi göstərir. Yenə deyirəm, tez simaları açılır. Vallahi bunları gizlətmək mümkündür. Bu insanlarla tez-tez mi görüşdünüz? Simasını dəyişən insanlarla? Yox, az-az görüşmüşəm. Bəlkə də vaxtında uzaqlaşmağı bacarmışam. Ona görə belə olmayıb. Məsələn, mən... Məhəbbət xanım Mehdiyeva uzun illər Heydər Əliyev fondunda işləyibdi. Ən yaxın rəfiqələrimdən biridir. Həmişə deyirdi ki, Əminə, o ki sənə çox yaxınlaşırlar, çox tərif deyirlər. Onlardan biraz uzaq ol, biraz uzaq ol. Gör, o deyir, təbii mi deyir o sözü? Həmişə səni deyir, ağladanın. Yanında ol, çox güldürənin yanında olma, niyə o sənətinizdir. Niyə deyirlər ki, güclü beyinlər düşüncələri müzakirə edir? Yenə də düz deyirlər. Yenə də düz deyirlər. Güclü beyinlər? Güclü beyinlər. Yəni, o bəsit adamlar, biraz qabağı görməyən adamlar bu şeyləri, həqiqətləri görə bilmirlər. Bəs niyə zəif beyinlər insanları müzakirə edir? Biz artıq bunu dəyişməyə gücümüz çatmaz. Özü də o qədər çoxalıblar ki, qətiyyən çatmaz. Qəti havadarları mı var? Ya zəmanə biraz dəyişib? Əvvəlki mənəviyyat mənə belə gəlir ki, yoxdur əvvəlki mənəviyyat. Sizcə yaşadığımız dövrdə insanların sayı çoxdur, yoxsa adamların? Əlbəttə ki, adamların sayı çoxdur. Əslində, insan çalışmalıdır ki, bir gün yox, bir saat yox, hər dəqiqəni insan olmağı bacarsın. Bax, onda valla həyat o qədər gözəl olar ki, indi adamların sayı çoxdur. Qorxuram, gün o gün olacaq bu dünyada adamların sayı az, yox. İnsanların sayı az, adamların sayı çox olacaq. Qorxuram o günlər. Ramiz Rövşəndə çox belə... Bu Bəxtiyar Qaracan... Yox, demirəm. Özür istəyirəm, Bəxtiyar Vahabzadə... Mən demirəm bu fikir Ramiz Rövşənində. Deyirəm, Ramiz Rövşəndə o qədər gözəl fikirlər var ki, bax, belə insanlar haqqında.
o kadar onu dəqiqliklə deyir ki, o kadar dəqiqliklə üzə çəkir ki, en çok sevdiğim şairdir. Ve inanın, bəzən belə adamlara rast gələndə varaqlayıram, varaqlayıram deyirəm, Ramiz Rövşən mütləq bunu da nəsə bir qələmə alıbdır. Dahilərdən biri belə bir fikir söyləyib ki, bəzən qapını elə insan döyür ki, çalışırsan o qapını sadə açarına yox, dəvmir qıfılla bağlayasan. Bağlayasan ki, o qapı bir də açılmasın. Nə onun üzünə, nə mənim üzümə. Ona görə ki, onunla üz-üzə qalmaq istəmirsən. Mən bu fikirlə tam razıyam, amma mən xoşum gəlməyən insanları həyatımdan rədd etməyi bacarıram. Sadəcə uzaqlaşıram və onlara bildirirəm. Bacarırsınız. Elə rədd etməyi bacarmaqla dəmir qıfıl bağlamaq eyni mənanı daşımırmı? Yəqin ki, eyni mənanı verir. Fikirə baxın, bəzən elə insanla, bəzən elə bir vəziyyətə düşürsən, istəyirsən ki, qapını adi açardan yox, dəmir qıfılla bağlayasan. Dəmir, möhkəm bir dəmir qıfılla bağlayasan, belə baxanda açar da dəmirdir də. Bəli. Amma düşünürsən ki, açarı bəlkə açmaq olar. Amma qıfıl artıq elədir ki, onu açmaq çətindir. Qıfılla bağlayırsan ki, o insanla üz-üzə gəlmirsən. Gəlmək istəmir. Gör insanda olan nifrətin gücünə bax. Bax, nifrət insanı insanlıqdan da çıxara bilər. Tamamilə doğru. Tamamilə doğru. Bax, fikriniz çox gözəldir. Ona görə də vaxtında uzaqlaşmaq lazımdır. Və indi məndən bəzi insanlar inciyirlər, incimiş insanlar var. Amma inanırsınız, baxıram ki, sadə bir məsələdən inciyiblər. Beləsinə nə lazım dəmir qapı bağlamaq? Bəli. Beləsinə dəmir qapı bağlamaq lazım deyil. Əksinə, məsələn, bir nəfərdən məndən incimişdi, mən ona bir qəşəng sözləri yazdım bayramda, Noruz bayramı seçdim. Qəşəng sözləri yazdım. Nə üzr istəmədim, nə özümü alçaltmadım, sadəcə gözəl sözləri yazdım. Və daxilim, buzları əritdiniz. Hə, və daxilimdə də bir mənəvi rahatlıq tapdım ki, mən səhv eləmişdim az da olsa. Bu səhvi belə yudum. Əminə xanım, Əminə Yusif qızı, Azərbaycan Respublikasının əməkdar jurnalisti bugün bizim efirimizdə qonaq idi. Tərəqqi medallı jurnalistimiz bugünkü efirimizdə qonaq idi. Azərbaycan Mətbuat Şurasının üzvü bugünkü efirimizdə qonaq idi. Qələmini sevən insan bugünkü efirimizdə qonaq idi. Mənim üçün doğma olan bir xanım bugünkü efirimdə qonaq idi. Mən əbəs yerə, bax, bunları sadalamadım. Mən sizə təşəkkür edirəm. Sonda bir neçə sual edəcəm. Çox qısa cavablandırın. Suallarımla sizi yormadım. Qətiyyən. Hansı sualı məndən gözləyirdiniz? Bu sualları düz gözləmirdim çoxunu. Amma verdiniz, mən də çalışdım cavablandırım. Özünüz özünüzə sual verirsiniz? Mən? Bəli. Bugün özünüzə hansı sualı verdiniz? Ki, görən necə keçəcək bugünkü? Görən necə keçdi bugünkü efirimiz? Mən elə gəlir ki, səmimi söhbət elədik. Jurnalist Əminə Yusif qızı, Könül Həbib qızıya hansı sual verərdi? Mən baxım belə sizə və deyirəm ki, necə olur ki, belə səmimi, gözəl verilişi apara bilirsiniz? Çünki mənim qonağım sizin kimi insanlar olur. Təşəkkür edirəm, minnətdaram sizə. Hörmətli televiziya tamaşaçıları, artıq bizə ayrılan efir vaxtı da sona çatdı. Sonda istərdim, sponsorumuza təşəkkür edim. Çox qısa. Mən Elloni sizə dərin təşəkkürümü bildirirəm. Kərimovlar qardaşına təşəkkür edirəm. Kərimovlar qardaşı Elnur və Aşır qardaşları Elloni şirkətini yaradıblar, mebel evini yaradıblar. Minnətdaram sizə. Bizimlə əməkdaşlıq edirsiniz. Allah sizi var eləsin. Dərin təşəkkürümü bildirirəm. Əlaqə nömrələr və ünvan sizə təqdim olunur. Zəhmət olmasa Elloni'nin əlaqə nömrəsi və ünvanı təqdim edin. Minnətdaram. Instagram səhifələri də var. Digər təşəkkürüm isə Sumqayıt Pərdəçiyə də, Sumqayıt Pərdəçi, sizə də minnətdaram, bizimlə əməkdaşlıq edirsiniz. Çox sağ olun, üzünüzü tutun Sumqayıt Pərdəçiyə, inanın mənə Sumqayıt Pərdəçi də. O qədər gözəl pərdələr var, getsəniz oradan çıxmaq istəməyəcəksiniz. Təşəkkür edirəm. Əminə xanım, əlinizi sıxım. Azərbaycan Respublikasının əməkdar jurnalisti, çox sağ olun, minnətdaram. Sağ olun. Bugün mənimlə üz-üzü olan Əminə xanım Yusif qızı idi. Diqqətinizə görə təşəkkür edirik, sağ olun. Sağ olun.